Ömür boyu istəmişəm ki, ayıq yaşayım. Amma məndə alınmırdı. Niyə onu açaq danışdan? Niyə sağala bilmirdi öyle? Mənim uşaq idim, o mal vurur. Mən böyüdüm, gəldim, mən də başladım istifadə eləməyə. Belə bir stereotip var axı, araq lokal sındırır. 18 il ağır narkotik istifadəsi var oldu. Belə deyim, 18 il mal vurmuş. Deyirəm, ara girsən. Deyirəm, axı aşağıdan nəşə zəkirlər. Narkotik nə tərbiyyəndən istəyirəm. İçimdə ancaq o dedi ki, bas, indi rəngimə bax deyəsən, İqar, get çox, get çox. Bugünkü gündə çöldə bayırda olan o gic-gic fikirlərdir. Hansı ki, səhə uzun illərdir qoymurdular, bu həyat əldə edəsən. Şüşə çəkərəm arada deyir. Yaxınlaşdım qaç, nəyim var, nəyim yox, ucu plastilindən qoyuram, dedikadan atıram. Adam mamam mənzi tamal alır, evdə olursun. Öz reabilitasiyada özümüz abur apardılar. Məsələn, suyu götürüb pişirib damarı soxan adama biz yəni təlim tərbiyə keçsək. Təəssüf ki, Azərbaycan gənclərinin böyük bir qismi bunun üstündə açır bunu. Bunun üstündə öz həyatını sürüşdürür.